Baxın, görün. Yəni bu vətən müharibəsi qazisi Göyçay rayonu Mallı Şıxlı kənd sakini Məmmədov Yusif Müşfiq oğlunun yaşadığı evdir. Baxın, ailə bu evdə yaşayır. Bir dəfə də olsun icra başçısı maraqlanmayıb. Nə icra nümayəndəsi, nə icra başçısı. Qazi bu evdən çıxıb müharibə gedib hal-hazırda bu evdə də yaşayır yaralı formada. İcra başçısı bir dəfə də olsun bu adamlar da maraqlanmayıb. Mən Göyçay rayonunun Mallı Şıxlı kənd sakini Məmmədov Nazir Bahadır kızı. Hal-hazırda Mallı Şıxlı kəndində yaşayıram. Oğlum Məmmədov Yusif Müşfiq oğlu 2020-ci ildə Cəlilabad rayonunun 052-də sulucbə eləyib, əsgəri xidmətini eləyib. Sentyabr ayının 27-sində Vətən müharibəsinə gedib. Orada oktyabrın birində ağır yaralanıbdı. Bundan sonra onu Bakıda qospitala yerləşdirdi, Qafayında. Hal-hazırda orada müalicə alır. Müalicələri çox yaxşı gedir. Eltrindən qəlpə yarası alıb. Böyrəyi zədəli, sidik kanalı zədəli. Yəni həkimlərdən heç bir şikayətimiz yoxdur. Hal-hazırda hamısı çox gözəl uşağına baxırlar. Çox yaxşı müalicələri gedir. Amma ki, qaldı ki, öz Göyçay rayonunun icra hakimlər, böyüklərimizə neçə dəfə, dəfələrlə onlara müraciət eləmişik ki, ailə vəziyyətimizdir, evimiz də bax bu fasonda, heç bir kömək olmayıb, heç bir yardım olmayıb. Bircə dəfə də olsa gəlib yad eləməyiblər, maraqlanmayıblar, deyirlər biz iş görürük, biz o işlərə baxmırıq. Gəlib baxacaqlar, kim baxacaq daha bilmirəm, kim daha eləyəcək onu bilmirəm. Yəni da belə bir vəziyyətdə yaşayırıq da. İndi bütün prezidentimiz İlham Əliyevdən, onun xanımı Mehriban Əliyevdən hamısına təşəkkür edirik və onlardan xahiş edirik, xalqımızdan da xahiş edirik ki, bizə bir köməkli eləsinlər, bir yardım eləsinlər. Başçının yanına getmişəm, iki dəfə getmişəm. Orada Rəxşən Zivər xanım var, bilmirəm nə işdə işləyir. Mən ona yönləndirdim, getdim ora, dedi ki, valla icra başçı burada olmur. Dedim ki, olmur laf yaxşı, mənim oğlum bəs belə də ağır yaralanıbdır, beltirindən. İndi Allah şükür oturur, yəni malcələri yaxşı olur, yeriyə bilmir. Ondan sonra pisdir də vəziyyəti belə. Siz də mənim ailə vəziyyətim pisdir. Ki, elə bütün mənim uşağımı sabahlarımı oradan qutardı, balnisiyadan buraxdılar, deyib, belə bir vəziyyətdə yaşayacaqdır. Yəni ona heç bir şəraitim, imkanım yoxdur ki, onu rahat bir yerdə yaşamağa, ondan sonra yaxşı bir yerdə oturmağa. Heç nəyə yoxdur da, indi gördüyünüz kimi, ailə vəziyyətimiz belədir da. Yəni, bu vəziyyətdə yaşayıram. Hər yerə demişəm, kənd sovetimizə də demişəm, hamısına da müraciət eləmişəm. Ona Göyçayımızın deputatı Sabir Hacıyevə də telegramı vurmuşam, telegram ilə müraciət eləmişəm. Yəni, Göyçayın deputatı sözü, yeri gəlində sizə səs vermişim, xalq sizə səs verir, sizə müraciət eləyirəm da ki, mənə bir köməkli eləyin. Bundan da mənə kağız gəl ki, hə, eləyəcəm, hansısa bir ay olar. Oradan da bir xəbər yoxdur, heç kəsdən. Heç bir yerdən yəni bir köməklik görməmişəm. Sadəcə elə bu, nətər deyim, öz kəndim, kəsəyimdə belə köməklik, yəni öz kəndimizin cəmatından görürüm. Neçə dəfə müraciət eləməyə mən baxmayaraq, bircə dəfə də olsa Mehdi müəllim qapımı açıb maraqlanmayıb, gəlməyib. Özə xəbərdarlıq eləmişəm ki, ayın 30-cu günü oğlum da oradan gəlir. Yəni, heç kim, nə kənd sovetimlər, nə bələdiyəmlər, nə icra nümayəndəmizlə, heç bir gəlib, bircə dəfə, heç kəs, gəlib bircə dəfə maraqlanmayıb ki, ay oğul, sən vətən yolunda, torpaq yolunda canı vermişsən, nə ehtiyacın var, nə istəyirsən, nə lazımdır, heç biri maraqlanmayıb, heç nə ilə, bax beləcələr, heç kəs bizlə maraqlanmır.